primeira saytının onları tanıyan rubrikasının ön qonağı Bakı FK komandasının futbolçusu Xəyal Quliyevdir. Xəyal, ilk öncə özün haqqında qısa məlumat verərdin. Haradan adan olmuşsan, nə var? Mən Tovuzdan adan olmuşam, Tovuz rayonunda. Nə var? Tarixidir. 1993-cü ildə adan olmuşam, may ayının 6-sı. Amma futbolun ən çox sirrlərini, özüm Tovuzda olsam da, futbolun ən çox sirrlərini Bakıda öyrənmişəm. Çeşilədə deyim də, Çeşilə klubunda. Neçə yaşında ümumiyyətlə başlamışsan futbol oynamaya? İlk dəfə 7-8 yaşımda başlamışam. Harada? Neftibazıda. İnqilabda, Neftibazıda. Məşçin kim olub? Məşçin Vaqif müəllim olub, bir də Arif müəllim olub. Rəhmətə gedib, rəhmətə. Gəncədə. Allah rəhmət eləsin. Ondan sonra harada? Ondan sonra gəlmişəm Çeşilə klubuna, Inter klubuna. Yəni, əvvəl Interin bir Çeşilə olan kluba gəlmişəm. Orada aşağı yaş qruplarında oynamışam, 15, 17, 19, sonra dublda oynamışam. Neçə il ümumiyyətlə orada keçirmişsən? Harusa bir 7-8 il yaxın orada oynamışam, sonra əsas komandaya dəvət almışam. Məşqçi dəyişikliyi olandan sonra gəlmişəm, kaxa bir çıxadacı gələndən sonra mən gəlmişəm Inter klubuna. Orada demək olar ki, futbolun çox şeylərini orada öyrənmişəm. Interdən sonra hansı klubda? Interdən sonra mən Neftçidən dəvət aldım, getdim Neftçiyə. Orada oynadım. Orada da oynadıqdan sonra biraz travma futbolçunun ən ağır yeri oradır. Yəni Azərbaycan futbolunda ən ağır. Zədədən sonra biraz futbola fasilə, travmanı sağaltdım, ondan sonra Bakı komandasına. Sonra hara keçdin? Bakı komandasına, Lokomotiv komandasına. Orada nə qədər müddət? Orada bir sezon oynadım. Bir sezondan sonra orada müəyyən problemlərə görə mən o komandada qaldım. Hara keçdin? Ondan sonra Şuşa Qarabağda oynadım. Birinci divizyonda? Hə, bəli, Şuşa Qarabağda. Sonra Turan Tovuza getdim. Sonra Səbai komandasında oynadım. İmişlidə oynadım. Sonra Xəzər komandasında oynadım. Bir sıra komandalarda bir sıra, təcrübəm var, oynamışam. Bakı komandasına hansı klubdan gəlmişsən? Bakı komandasında Qusarın Şahdağında oynamışam. Mən də Şahdağ komandasında. Yəni region liqasında. Region liqasında. Keçən ilə həmin ərəfədə Qusardan təklif gəldi. Getdim Qusara həmin vaxtlara. Qusarda oynadım bir sezon. Ondan sonra Bakı komandası yarandı, buradan dəvət gəldi. Dəvət deyəndə daha doğrusu mən özüm eşitdim, belə bir komanda var. Yəni Bakı komandası yaranandan sən bu klubdasın? Ha, Bakı yaranandan yox. Elə bir region liqasında çıxış eləyəndən mən bu komandadayım. Aydındır. Yığma komandalara dəvət almışsan? Yığma komandalarda 15 yaşlılarda oynamışam mən vaxtı. 17 yaşlılara dəvət almışam həmin vaxtları. Onlarda oynamışam. Oliver, məşqçimiz Alman idi, Oliver. Onun vaxtında oynamışam. Onda yəni yetərincə təcrübəyə malik bir futbolçusan. Hal-hazırda region liqasında Bakı komandasında çıxış edirsən. Və ən son sualımda siz komandan haqqında nələr deyə bilərsən? Yəni hər şey ürəyincədir. Komanda haqqında əlbəttə ki, hər şey ürəyimizdə. Yəni bir çox futbolçuların arzusudur ki, bu komandada oynasın. Nəyə görə yanım burada? Çünki bu komandada həmi komandada təcrübəli futbolçular yetərincə çoxdur. Bu həmi yəni rəhbərlik tərəfdən də deyim, futbolçulara diqqət çox yaxşıdır. Yəni şərait yaradılır. Şərait, hər şərait var burada. Yəni belə deyim də, yəni bir çox klublardan demək olar ki, yüksək səviyyədədir burada hər şey. Hər şey istədiyim, yəni futbolçunun arzusu, istəyi, hər şey burada yerinə yetirir. Yəni futbolçu üçün problemli heç bir şey yoxdur. Futbolçu üçün bir dənə, bizdən bir dənə o istənilir ki, meydançada bacardığımızı eləyək, əlimizdən gələnin artıqlamasını eləyək. Bu da bizim borcumuz əlbəttə ki. Yəni sözün qısası, bu klubda hər cür şərait yaradılıb, bir dənə futbolçular artıq nəticə, özünü... Bəli, əlbəttə ki, bu komanda da elə bir komanda kollektiv, elə bir yığılıb ki, inşallah bu komandanın Yəni, ən böyük məqsədimiz çempionluqdur. Onun da ki, bu komanda ilə 100% əldə edəyədik inşallah. Aydındır. Onda sənə də komandana da uğurlar arzuladım. Çox sağ olun, çox sağ olun.